Nə baş verir burada? Nə baş verir burada? Qarabağ qazıları söndürürlər. Bütün hamısı yığılıb buna bax. Gör millətin başına nə olmuşlar. Xəbər verdiyimiz kimi Sokar və Qarabağ qaziləri arasında növbəti insident yaşanıb. Hadisə ilə bağlı Sokardan aldığımız məlumatda deyilir. Boru kəmərinin təhlükəsizlik zonasına aid olan torpaq sahəsini zəbt etməyə cəhd göstərən bir qrup şəxs əlillərdən su istifadə edərək onları qaydalara, qanunlara itaətsizlik göstərməyə, dövlət orqanlarına qarşı təxribata çağırmağa cəhd göstərmişlər. Qanunsuz tikinti yerinə çağırılan əlillərin bu tikintiyə heç bir aidiyyatı yoxdur. Tikinti aparan şəxslər öz kommersiya maraqları üçün əlillərdən su istifadə ediblər. Belə hallar daha əvvəllərdə yaşanıb. Aparılan araşdırmalar onu göstərir ki, bir qrup fırıldaqçı qanunsuz tikillərin aparılmasını himayədarlıq etmək məqsədi ilə əlillərdən onların cəmiyyətdəki nüfuzundan istifadə ediblər. Sentyabrın 27-də saat 12 radələrində Sokarın Təhlükəsizlik İdarəsi tərəfindən mühafizə edilən Neft Kəmərləri İdarəsinə məxsus Şirvan Böyükşor Neft Kəməri ərazisinin və həmin kəmərə birləşən Binəqədi xəttinin mühafizə zolağının bir hissəsinin zəbt olunduğu, qanunsuz tikili üçün binövrə işlərinin aparıldığı aşkarlanıb. Qanunsuz tikinti işləri aparan şəxslərə mühafizəçilər tərəfindən xəbərdarlıq edilib və tikinti dayandırılıb. Sentyabrın 28-də Təhlükəsizlik İdarəsinin 35 saylı mühafizə komandasının əməkdaşları xidməti ərazini növbəti dəfə yoxlayarkən həmin sahədə qanunsuz inşaat işlərinin davam etdirildiyini aşkarlayıblar. Ərazini zəbt etməyə cəhd göstərən şəxsə bir daha tikinti işlərinin dayandırılması barədə xəbərdarlıq olunub. Həmin vaxt qanunsuz tikinti aparan şəxsin çağırışı ilə əraziyə toplaşmış özlərini Qarabağ müharibəsi əlilləri kimi təqdim edən bir qrup şəxs mühafizə komandasının əməkdaşlarını təhqir edərək onlara hücum çəkiblər. Sokarın mühafizəçiləri hücum edən şəxslərə qarşı heç bir zorakılıq tətbiq etmədən özlərini müdafiə etməyə çalışmış, hadisə yerinə polis əməkdaşlarını dəvət etmişlər. İnsident zamanı şifahi xəbərdarlıqlara məhəl qoymayan şəxslər tərəfindən Qarovul rəisi Abdurrahmanov Fuad Həsənoğlunun, İsmayılov Elnur İlyasoğlunun, Əliquliyev Ələkbər Cabbaroğlunun qol və bədən nahiyələrinə zərbələr endirilib, müxtəlif bədən xəsarətləri yetirilib. Aparılmış video çəkilişdən də göründüyü kimi təxribat törədən şəxslər hadisə yerindən uzaqlaşmış çalışan mühafizə xidmətinin əməkdaşlarını, eləcə də polis əməkdaşlarını təqib edərək xidməti maşınlarına maddi ziyan vurmağa cəhd göstərmiş, dövlətə qarşı qanunsuz çağırışlar etmişdilər. Həmçinin hadisə yerindən çəkilmiş fotoşəkillərdən məlum olur ki, özlərini Qarabağ müharibəsi əlilləri kimi təqdim edən şəxslər hadisə yerinə gəldikləri maşınların dövlət nömrə nişanlarını çıxartmış və əvvəlcədən düşünülmüş plan üzrə öz hüquqa zidd niyyətlərini həyata keçirmişlər. Aparılan ilkin araşdırmalarda məlum olub ki, tikinti yerinə çağırılan əlillərin həmin tikintiyə heç bir aidiyyatı yoxdur. Hüseynov Şərif Novruzoğlunun ətrafında olan bir qrup bütün vasitələrlə öz qanunsuz maddi maraqlarına nail olmağa çalışırlar. Bunun üçün hər gün əməlləri əlatır, o cümlədən əlillərin nüfuzundan, cəmiyyətdəki statuslarından və qüvvələrindən sui-istifadə etməkdən, onları təxribata çəkməkdən belə çəkinmirlər. Hadisə zamanı həmin şəxslər tikintiyə aidiyyatı olmayan bir qrup əlildən sui-istifadə edərək vəzifə səlahiyyətlərini yerinə yetirən Sokarın Təhlükəsizlik Xidmətinin əməkdaşlarının xidməti vəzifələrini yerinə yetirməkdə mane olublar. Eyni zamanda 28 sentyabr 2019-cu il tarixində baş vermiş hadisənin mətbuatda işıqlandırılması məqsədi ilə 30 sentyabr 2019-cu il tarixində bir neçə kütləvi informasiya kanalının nümayəndələri 35 saylı komandanın rəisi Rahib Qəmbərov, komandanın rəis müavini Elçin Cavadov 30 sentyabr 2019-cu il tarixində saat 11-12 radələrində söz gedən ərazidə olublar. Həmin ərazidə münaqişə olma ehtimalını nəzərə alaraq müsahibənin Şirvan Böyükşor Neft Kəmərinin 115-ci kilometrində verilməsi nəticəyə gəlinib. Bu zaman 15-ə yaxın özlərini Qarabağ müharibəsi əlilləri kimi təqdim edən şəxslər öz xidməti ərazisində növbədə olan Sokar Təhlükəsizlik İdarəsinin əməkdaşlarını gizlicə pusaraq qəfildən onlara hücum etmiş və soyuq silahla 3 əməkdaşımıza ciddi bədən xəsarətləri yetiriblər. Münaqişənin nəticəsi olaraq komanda rəisi Qəmbərov Rahib baş nahiyəsinə zərbə alıb. Qarovul rəisi Əliyev Elşad qarın boşluğundan bıçaqla, Sultanlı Anar qol nahiyəsindən bıçaqla yaralanıb. Atıcılar Hüseynov Nicat, Məmmədov Elçin, Əhmədov Orxan isə baş və bədən nahiyələrinə küt alətlərlə zərbələr alıblar. Komanda rəisi və sözü gedən atıcılar dərhal ilkin tibbi yardım göstərilməsi məqsədi ilə Məlikov adına 6 saylı Birləşmiş Şəhər Xəstəxanasına, Qarovul rəisi Əliyev isə Avrasiya klinikasına yerləşdiriliblər. Əliyevin vəziyyəti hazırda orta ağır, digərləri isə ortadır. Hazırda müalicənin Mərkəzi Neftçilər Xəstəxanasında davam etdirilməsi üçün işlər aparılır. Hüquqa zidd əməllərinin həyata keçirən şəxslər Binəqədi Biləcəri avtomagistral yolunu tam olaraq bağlamış və nəqliyyat vasitələrinin hərəkətini dayandırmışlar.
Bırak! Silahı! Bırak!